1967-ci ilin oktyabr ayında Boliviyanın La Higuera kəndində mətin inqilabçı Ernesto Che Guevara güllələnir. Che Guevara 20-ci əsrin 60-70-ci illərində, elə sonrakı dövrlərdə də gənclərin qəhrəmanına, qorxmazlığın, cəsarətin simvoluna çevrilir. Neçə-neçə nəslin yaddaşında bu qara beretli, uzun saçlı cavan oğlan komandante Che Guevara dünyanın ən romantik inqilabçısı kimi qalır. Argentinalı tanınmış ailədən olan bu oğlanın dünya şöhrəti qazanacağı kimin alına gələrdi? Anası mülkədar nəslindən olan kübar bir xanım idi. Buenos Aires'də müasir dəblə geyinən, saçlarını qısa kəstirən və maşın sürən ilk qadınlardan idi. Atası Ernesto Guevara Lynch cavan, yaraşıqlı adamdı. Guevara ailəsi sıradan bir ailə deyildi. Öz intellekti, davranışı, mədəniyyəti ilə digərlərindən fərqlənirdi. Uşaqlıqda onu Ernestito adlandırırdılar. Bütün gününü evlərinin böyük bağçasında keçirərdi. 2 yaşı olanda soyuq su hövzəsində üzən balaca bərk soyuqlayır. Asma xəstəliyinə tutulur və bu həyatının ən böyük kabusuna çevrilir. Bu xəstəlik Çeynin ən zəif, ən ağır zamanında, ölümündən əvvəl mühasirədə qaldığı və dərmanının bitdiyi vaxt özünü daha kəskin şəkildə göstərəcək. 1943-cü ildə o birinci sinifə gedir. Avropada bu zaman İkinci Dünya Müharibəsi gedirdi və onun valideynləri faşizmə qarşı həmrəlik hərəkatında fəal iştirak edirdilər. Ernesto siyasətdən hələ çox uzaqdı. Yeniçmə çağlarımda sosial problemlər məni maraqlandırmırdı və mən Argentinada siyasi və ya tələbə hərəkatında iştirak etmirdim. Can üstü olan nənəsinə söz verdiyi üçün Buenos Aires'da tibb institutuna daxil olur. Asma xəstəliyi olduğu üçün onu hərbi xidmətə yararsız sayırlar. Amma ruhdan düşmür, tenislə, golfla, regbi ilə məşğul olur. İnstitut komandasında oynayır, xəstəliyinə rəğmən mərkəzi hücumcu ola bilir. Dünyanın siyasi palitrası, inqilab havası, sosial ədalət yaratmaq həvəsi, bir də gənclik çılğınlığı onu mübarizə meydanına gətirir. Marksist təşkilatların toplantılarına gedir, amma heç bir partiyaya üzv olmur. Kubada hərbi çevriliş olur. Amerikanın dəstəyi ilə polkovnik Fulgencio Batisto hakimiyyətə gəlir. Kuba zəngin Amerikalılar üçün əsil əyləncə yerinə çevrilir. Gecə klubları, kafe, restoranlar dolub daşır. Paytaxt Havana çiçəklənir, inkişaf edir. Bir qədər kənara çıxdıqda isə başqa mənzərə açılır. Kütləvi yoxsulluq, savadsızlıq, aclıq və səfalət. Batisto hökumətini isə bu maraqlandırmış. 23 yaşlı Ernesto dostu Alberto Granado ilə birlikdə səyahətə çıxır. Bütün Latin Amerikası ölkələrini gəzir. Çilidə, Boliviyada, Peruda işçilərə qarşı ədalətsiz münasibətin, rəftarın şahidi olur. Səyahətini başa vurub, geri qayıdır, universiteti bitirir, diplomunu alır. Amma doktor Guevara'nı həkimli yaz maraqlandırır. Yenə səyahətə çıxmaq istəyir. Bu dəfə Qvatemalaya yollanır.
1953-cü ilin sonlarından Ernesto Guatemala'da yaşamağa başlayır. Burada o, Kubalı qaçqınlarla tanış olur. Onlar Batista rejimini yıxmaq üçün uğursuz cəhddən sonra burada sığınacaq tapmışdılar. Onlara gənc Kubalı hüquqşünas Fidel Castro rəhbərliyə edirdi. İnqilabçılar hücumla Moncada kazarmasını ələ keçirməyə çalışmışdılar. Bu cəhdləri qanlı sonluqla başa çatmış və liderləri həbs olunaraq 15 il cəza almışdı. Bu arada Guatemala'da da vəziyyət dəyişir. Amerikanın təzyiqi ilə Jacobo Arbenza hökuməti istifaya gedir və hakimiyyətə hərbiçilər gəlir. Ernesto Meksikaya köçür. Məhz bu ölkə onun həyatında dönüş yaradır. Kubada Batista rejiminə qarşı tələbə etirazlarının böyüdüyü bir vaxtda Fidel Castro gözlənilmədən azadlığa çıxar və o, Meksikadakı yoldaşlarının yanına gəlir. Comandante, comandante, comandante Che Guevara. Mənim üçün Kuba inqilabçısı Fidel Castro ilə tanış olmaq siyasi hadisə oldu. Gənc, ağıllı, fərasətli adam idi. Özünə güvənirdi və çox cəsarətli idi. Deyəsən, aramızda qarşılıqlı rəğbət yarandı. Onların tanışlığı ilk gündən dostluğa çevrilir. Getdikcə də güclənir. Batista rejimini devirmək üçün Kubaya getməyə hazırlaşan inqilabçılar qrupuna həkim lazımdır. Guevara bir anda tərəddüd etmir. Fidel Castro'ya güvənir. O inqilab edəcək. Aramızda bir harmoniya var. Onun kimi bir adam üçün özümü qurban verməyə hazıram. Özünü ruhən və mənən inqilaba hazırladığı bir zamanda qızı dünyaya gəlir. Gündəliyində yazır. 1956-cı il fevralın 15-də qızım doğuldu. Mənim kommunist qəlbim hədsiz sevinç içərisində idi. Qızım Mao Zedong'a oxşuyurdu. Düzdür, indi çəkisi Mao'dan azdır. Ona zamanla ona çatacaq. Aquí se mantiene clara En el dolor de su ausencia, la aurora de su presencia. Gözlənilmədən Castro onu komandantı təyin edir. Bu, üsyançılar ordusunda ən böyük çindir. İndi o, komandantı Guevara'dır. İnqilabçılar radio ötürücü və çap qurusu əldə edir və səslərini hamıya duyururlar. Partizan müharibəsinin uğurları barədə məlumatlar verirlər. İndi onları bütün adada eşidirlər. İnqilabçıların bir çağırışı var. Azadlıq. ...1958-ci ildə Kubada Fulgencio Batista rejimi devrilir. Bu inqilabın ön cərgələrində yer alanlardan biri də Dr. Guevara'dır. İndi onun adının önündə bir Ç sözü də yazılır. Bu, Argentinalılara xas olan bir müraciət formasıdır, təxminən EY deməkdir. Kubalılar üçün bu müraciət forması ənənəvi deyil və uzun zamandan bəri Kubalıların arasında yaşasa da Ernesto onlara Ç deyə müraciət edir və zamanla bu söz onun adının önündə yazılır. Və nəinki soyadının bir hissəsinə, həm də şəxsiyyətinin bitkin obrazına çevrilir. Fidel'in nəhəng ordusu isə artıq Havana'ya yaxınlaşır. Kubada inqilab qalib gəlir. Çe, inqilabi tribunalın yerləşdiyi Kabandi qəsrinin hərbi qubernatoru təyin edilir. Ernestonun cəmi 30 yaşı var. Amma o, artıq əfsanəyə çevrilir.
Argentinalı qəhrəman tezliklə məhz onun üçün qəbul olunan yeni konstitusiya ilə Kuba vətəndaşlığı ala bilir. En Argelia, porque es la naturaleza del imperialismo la que bestializa a los hombres, la que la convierte en fieras sedientas de sangre que están dispuestas a degollar, a asesinar, a destruir hasta la última imagen de un revolucionario, de un partidario de un régimen que haya caído. ...1959-cu ilin yayında Che uzun müddətli səyahətə çıxır. O, Kuba inqilabının bütün dünyadakı səfiri olur. Komünist ölkələri ilə danışıqlar aparır. Müxtəlif ölkələrlə siyasi, xüsusən də ticari əlaqələr qurmağa çalışır. SSRİ-də isə daha uzun müddət qalır. Moskva ilə yanaşı Leningradda da olur. Sovet adamları ilə yaxından tanış olur. Bolşoy teatrda baletə də baxır. Noyabrın 7-sində Mavzoleyin tribunasından Qırmızı meydanda keçirilən hərbi parada tamaşa edir. ...1962-ci il. Qəraib böhranı zamanı Che Kubanın nəhəng dövlətlərin əlində oyuncaq olduğu qənaətinə gəlir. O, Kubada polad tökmə zavodu dikmək istəyir. Həmvətənlərində sosialist həmrəyliyi ruhunu tərbiyə etməkdə, yeni insan tipi əsil kommunist yaratmaqda SSRİ-dən dəstək istəyir. Amma heç bir şey alınmır. Sovet İttifaqı haqqındakı bütün ümidləri puç olur və çox şeyin dəyişdiyini anlayır. Üstəlik Moskvanı dəstəkləyən silahdaşları ilə də münaqişə yaranır. Artıq Kubada qala bilmir. Dünya inqilabının döyüş meydanları onu daha çox cəlb edir. Bu istəyə qarşı gələ bilmir. Imagen de lo que se puede conseguir mediante la lucha revolucionaria. La esperanza de un mundo mejor. La imagen por la cual vale la pena arriesgar la vida, sacrificarse hasta la muerte en los campos de batalla de todos los continentes del mundo. 1965-ci ildə Əlcəzairdə sərt bir çıxış edir. Sovet İttifaqını və Çini inkişaf etmiş ölkələrlə ticari münasibətlər qurarkən kapitalist prinsiplərinə söykənməkdə ittiham edir. Guevara həyatın illüziya olmadığını artıq başa düşür və dünyaya meydan oxuyaraq proletar beynəlmiləlçiliyinin nə olduğunu hamıya sübut edəcəyinə söz verir. Bu arada Fidel çox ehtiyatlı mövqe tutur və onunla söhbətlərində bildirir ki, əgər inqilab bayrağını başqa ölkələrdə ucatmaq istəyirsə, ona mane olmayacaq. Yəni, dolayısıyla ona eşitdirir ki, gedə bilər. Che Guevara bir neçə vida məktubu yazır və gedir. Comandante Che Guevara, del ejemplo de tu vida. Nuevos campos de batalla, llevaré la fe que me inculcaste, el espíritu revolucionario de mi pueblo, la sensación de cumplir con el más sagrado de los deberes. Luchar contra el imperialismo donde quiera que esté, esto reconforta y cura con creces cualquier desgarradura. Aquí se mantiene clara. 1965-ci ilin yazında Che Guevara Afrika'ya gəlir. Amma burada gördükləri ilə düşüncələri üst-üstə düşmür.
Yerli əhalinin odlu silahın nə olduğunu belə bilməməsi onu təəccübləndirir. Hökumət əleyhinə hərəkatın içərisində fikir ayrılığının olması səbəbindən bütün cəhdlərə baxmayaraq Gevara nizamlı partizan dəstələri yarada bilmir. Həftələr, aylar keçir və 7 ay sonra bir addım irəliləyişin belə olmadığını görən komandant peşmançılıqla Afrikadan ayrılır və gizli şəkildə Kubaya gəlir. Amma onun əzilən, məzlum insanlara yardım etmək missiyası hələ başa çatmayıb. Bu dəfə onun diqqətini çəkən ölkə Boliviya olur. Boliviyada bir qədər əvvəl hərbi xunta hakimiyyətə gəlmişdi. Nümayişlər, etirazlar, daxili münaqişələr baş alıb gedirdi. Belə bir vaxtda kəşfiyyat orqanları onun SSR-də müalicə aldığını düşünürkən, o, Kuba gizli xidmət orqanlarının köməyi ilə görünüşünü dəyişərək heç kimin tanımayacağı adama çevrilir. Daz başlı, qalın şüşə eynəkli, enli qaşlı, yeni obrazlı Çe 50 nəfər silahdaşı ilə yeni döyüş meydanına, Boliviyaya gəlir. Ölkənin Komünist Partiyası partizan hərəkatını dəstəkləmək yerinə onları mübarizədən çəkilmələri üçün dilə tutur. Həftələr, aylar keçir. Partizanlar Boliviya meşələrində maceralarla dolu həyat yaşayır. Hökumət qüvvələri partizanları məhv etmək tapşırığı ilə hər tərəfdə pusqu qurur. Yavaş-yavaş ərzaq ehtiyatı da tükənir. Yerli əhali arasında onlara yardım edənlər olsa da, əksəriyyəti hökumətdən qorxur və partizanları evinə buraxmır. Getdikcə sıraları seyrəlir. Çe özü də xəstədir, güclə yeriyir, 30 kilogram arıqlayıb. Gəncliyindən gündəliklər yazan Che Guevara, Boliviyada yazdığı gündəliklərində o dağlarda, meşələrdə partizan yoldaşları ilə birlikdə keçdiyi bütün yolları, başlarına gələn hadisələri ətraflı təsvir edir. Gündəliklərin sonunda xanımı Alidaya yazır. Ömrümə nə qədər qalıb bilmirəm, amma hər nə qədər qalıbsa, bil ki, onu da inqilabımıza həsr edirəm. Uşaqlardan müğayət olun. 26 sentyabr. Partizanlar La Higuera kəndinə gəlirlər. Kənddə ancaq qadınlar və uşaqlar qalıb. Kişilər isə partizanların gəldiyini hökumətə xəbər verərək özləri gizləniblər. Bu, pusqudur. Partizanlardan ikisi öldürülür, dördü yaralanır. Amma müqavimət göstərirlər. Komandant Guevara optimizmini itirmir. Gündəliklərində son qeydlərini edir. O gecə Çe yerli radio dalğalarından birini tuta bilir və öyrənir ki, onları ələ keçirmək üçün 1800 əsgər göndərilib. Oktyabrın 8-də mühasirəyə düşən Çe ayağından yaralanır və əsir götürülür. Dünyanın ən çox axtarılan adamı əsgərlərin köməyi ilə kənd məktəbinə gətirilir. 9 oktyabr 12:30-da yerli radioda La Paz-dan alınan Ali Komandanlığın əmri oxunur. Əmirdə deyilir, Sinyor Guevara edam edilsin. Əmri Boliviya hərbi hökumətinin prezidenti imzalayıb. Qərar bir gün əvvəl paytaxtda keçirilən iclasda verilmişdi. Həmin qərar Mərkəzi Kəşfiyyat İdarəsinin casusu Felix Rodriguez-ə verilir. O, Che Guevara-nın saxlandığı məktəbə gəlir, içəri daxil olur və deyir, Komandantı, çox təəssüf ki, belə alındı. Qarşılarında əfsanəyə çevrilmiş bir adamın dayandığının fərqində olan əskərlər ona güllə atmaq istəmirlər. Bu zaman serjant Mario Terran irəli çıxır. Bir neçə atəş açan Terran onun ayağını, əlini və nəhayət ürəyini nişan alır. Guevara-nın dəlik deşik olmuş cəsədini vertolyotla Alegrando-ya yola salırlar. Əskərlər bu anı əbədiləşdirmək üçün fotoqraf çağırırlar. Jurnalistlər dərhal özlərini hadisə yerinə yetirirlər. Tezliklə məktəbdə əsl vida mərasimi başlanır. Yerli əhali, eşidən, duyan hər kəs onu görməyə gəlir. Bu arada xəbər Kubaya gəlib çatır. Radio ilə məlumat verirlər ki, komandant Guevara döyüşdə aldığı yaradan həlak olub. Fidel Castro əvvəlcə bu xəbərə şübhə ilə yanaşır, inanmaq istəmir. Oktyabrın 15-də Fidel Che Guevara'nın cənazəsinin şəklini əldə edir.
və yalnız bundan sonra deyilənlərin söz söhbət olmadığına əmin olur. Həyəcandan titrəyən səslə Kuba xalqına müraciət edir. Si queremos expresar cómo aspiramos que sean nuestros combatientes revolucionarios, nuestros militantes, nuestros hombres, debemos decir sin vacilación de ninguna índole que sean como el Che. 30 il sonra onun cənazəsinin qalıqları Kubaya gətirilərək böyük ehtiramla dəfn ediləcək. Çeynin obrazı bütün dövrlərdə çılğın gəncliyin simvoluna çevrildiyi kimi ədəbiyyat və kino üçün də cəlb edici olacaq. Haqqında əsərlər yazılacaq. Nə qədər ki, Dəlisov bir güllə arzularımı yarıda qoymayıb, bu arzular sərhədlərə sığmayacaq, deyirdi Mətin İnqilabçı. 1967-ci ilin bir payız səhəri Che Guevara güllələnir, amma 20-ci əsrin tarixində ölümsüzləşir. Hərçənd ölümündən xeyli əvvəl 1960-cı ildə Havana'da keçirilən mitinglərin birində Kubalı fotoqraf Alberto Cordo'nun təsadüfən çəkdiyi və qəhrəman partizan adı verdiyi bu fotodan sonra gənc Guevara milyonların sevimlisinə çevrilmişdi. Dövrün anarxist gənclərinin, solçu gənclərinin, hippilərin, hətta Greenpeace hərəkatının bir sözlə bütün dünyada etirazın simvoluna çevrilmişdi. Yeri gəlmişkən bu foto sonralar 20-ci əsrin ən məşhur fotoları sırasında yer alacaq zəmanə. Che Guevara'nın adını əbədiləşdirəcək və onun adı ilə bağlı olan az qala hər şeydən mif yaradacaq.